Davam edirik. Ölkə başçısının müvafiq sərəncamına əsasən, ölkə üzrə müxtəlif bölgələrdə yaşayan Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinin ev və mənzil şəraitlərinin yaxşılaşdırılması istiqamətində işlər davam etdirilir. Hazırda Lerik rayonunda tikintisi davam edən 28 fərdi yaşayış evi yaxın aylarda tam təmir olunaraq öz sahiblərinə veriləcək. Hazırda Lerik rayonunda şəhid ailələri, Qarabağ müharibəsi əlilləri və onlara bərabər tutulan şəxslər üçün 28 fərdi yaşayış evi inşa olunur. Bunlardan 23-ü 3 otaqlı, 5-i isə 2 otaqlıdır. Tikinti prosesinin sentyabrda tam yekunlaşması planlaşdırılır. İşlər sürətli və keyfiyyətli görülür. Evlər bütün su, qaz, işıq təchizatı ilə birgə, istilik sistemi ilə birgə tam təmirli, tikinti qayda-qama qanunlarına uyğun olaraq, normativlərə uyğun olaraq tikilir. Və keyfiyyətli bir mənzillər vətəndaşlara təhvil verəcək. Təhvil verilən mənzillərdən biri də Lerik rayonunun Ambu kəndində yaşayan Qarabağ müharibəsi veteranı Şahin Əhmədova qismət olacaq. Onun evi qəzalı vəziyyətdə olduğu üçün bir müddətdir ki, o qohumlarının evinə sığınıb. Bir ay öncə isə dövlət tərəfindən fərdi yaşayış evləri ilə təmin olunacağı xəbərini eşidib. Növbə düşmüşəm, qeydiyyatda olmuşam. İndi bu son müddət yaxınlarda, yəni bana zəng vurublar ki, icradan çağırıblar ki, sənin qeydiyyatın qəbul olunur. Qeyd edək ki, hazırda Cənub bölgəsində Lerik rayonu ilə yanaşı Lənkəran şəhərində də şəhid ailələri və Qarabağ müharibəsi əlilləri üçün fərdi yaşayış evlərinin tikintisi davam etdirilir. Rəhman Məlikov, Şahin Həsənov, İTV Xəbər, Lerik.